Bura Qəlibur kəndidir. Qəlibur da deyil, Buğur kəndidir. Bu Tənə dağıdır. Tənə dağının o yüzündə Buğur qalası var. O da qalanın adına münasib oxşadıb Qəlibur qoyublar bu kəndin adını. Bu qala daşlı qala, çınqıllı daşlı qala. Bu qala Buğurd qalası. Bu qala bir yurd qalası. Buğurd qalası Şamaxı rayonunun Qəlibur kəndinə gələn hər bir qonağın maraqlandığı tarixi yurd yeridir. Buğurd qalası qədim Gülüstan qalası ilə sanki qardaşdır. Bu yerin tarixi, bu qalanın tarixi çox qədimə gedib çıxır. Hətta bəzi mənbələrdə 3-7-ci əsrlərə gedib çıxır. Başqa mənbələrdə onunla yanaşı 13-17-ci əsrlərdə bu qalanın ən gür vaxtı olduğu ehtimal olunur. Buğur qalası xanın adı Buğur xan olduğuna görə o adla bu kəndə ad verilir. Qəlibur kəndi. Həmin o dediyim Buğur qalasının yanında bir kənd var, adı Kesmədindir. Böyük Qafqaz sıra dağlarının qoynuna sığınan alınmaz bir qalaya çıxdıq. Qapısı açıq, divarları uçuq idi qalanın. Xan evidir dağ başında, min sehir var hər daşında, çox sirrini yaddaşında ütüləyib büşdü qala. Nə xandan xəbər verən oldu, nə də evində bir evlilik gördük. Gördük ki, dağların başında tariximizin bir qala yükü qalıb. Bu qala çox möhtəşəm böyük qaladır. Üç böyük qaladan ibarətdir. Biri ən qıraqçı böyük qaladır. Çoxlu tikintilər var burada. Orada bürclər var. Orada xarici düşməndən özləri müdafiə eləməkdən ötürü atəşkarlar var. Sonra orada su anbarı var. Orada o xan özü qəbiləsi, əyanları orada yaşayıblar. Orada meydançıları var. Orada deməli döyüş qabiliyyətini öyrənməkdən ötürü ayrı-ayrı meydançılar var orada. Biri kimisə orada qılınc oynatmağı öyrənib, kimisə at çapmağı öyrənib, kimisə ox atmağı öyrənib. Hazırda da həmin ərazini axtarıb baxanda görsən ki, onların izləri var. Bu qalanın tikilməkdə məqsədi 13-17-ci əsrlərdə Şirvanşahların həm yay iqamətgahı, həm dincəlmə yeri, istirahət yeri olmaqla bərabər müdafiə olunmaq üçün olan bir ərazidir. Buğurd qalası Şamaxı şəhərinin şimal qərbində yerləşir. Hər tərəfi meşə ilə örtülən hündür bir dağın zirvəsindədir. Dağın ətrafında salınan Qala dərəsi, Keşmədin, Qəlibuğurd, Çağan kəndləri qalanın strateji cəhətdən möhkəmliyinə xidmət edib. Biz qalaya şimal tərəfdən düşdük, şimalı qərb tərəfdən giriş etdik. Girişi edəndə gəlib yaxınlaşdıq, biz tağlarla örtülü bir yer gördük. Ona baxanda doğrudan adamlar müxtəlif hisslər əmələ gəlir. Yer altında oynalar, ora xüsusi gizlinmə yerlərdir ki, düşmən gələndə görsünlər. Qalanın divarları adətən əhəng və yumurta sarısından tikilir. Ona görə də o qala hazırda onun bünövrəsi çox möhkəmdir. Keçilməz bir yerdədir o qala. Su anbarı var. Su anbarı biz uşaqlıqda, məsələn, 5-ci sinifdə oxuyanda gəlmişik, bura müəllimlə gəlmişik. O belə küyü kimidir, girirdik biz oradan, bir iki üç pləşan düşürürük, pləşanla.
Aşağıdan kulak asılır, suyun sesi gelirdi, şırıltısı gelirdi aşağıda. Aşağı sonra düşmek olmur. Təkcə istehkamlarının quruluşu deyil, elə yerləşdiyi mövqeyi də bizə deməyə əsas verir ki, o Azərbaycandakı digər qalalardan fərqlənir. Təbii aşırımlar, dağ silsilələri qalanı alınmaz edib. Qala divarı iki hissədən ibarət, iki qat. Aralar boşdur. O boş yerlərdə düşmən gələndə gizlənib onları məhv etmək üçün olan yerlərdir. Əsrlər keçsə də uçulub tökülmüş tikililərin qalıqlarına baxdıqda heyrətlənməmək olmur. Qum əhəng qarışığı ilə tikilmiş irili xırdalı daşlar çox ustalıqla hörülüb. Şah evi dağların lap zirvəsindədir. Bilirik ki, Şamaxıya o vaxtı düşmənlər Şirvana çox hücum ediblər. Məsələn, Şirvanşahlar dövründə bunlar kimlər idi? Şeyx Şah, Şahruh, birinci İbrahim, Təhmasib, hətta Şah İsmail Xətai Şirvana hücum edəndə Şirvanşahlar bu qalada gizləniblər. Təməm iqtarı deyilən bir qəbirsanlıq var. Körpələr, 40 günə qədər olan körpələr kəndin özündə dəfn olunurdu. Ancaq böyüklər isə Qəliyevurtda olan təməm iqtarı qəbirsanlığına aparırlar. Uzun dövrlərdən bəri daim 19-cu əsrdə burada əvvəllər mədrəsə olub, yəni mollaxana məktəbləri, dini məktəblər. Ondan sonra 20-ci əsrin əvvəllərində burada adi bu təhsil sisteminə keçilib və burada 1920-ci ilə qədər məktəb olub, mollaxana məktəbi çevrilib bu bir məktəbə. Yəni bizim indi müasir dövr məktəbin ilkin açılışı bir növrəsi olub. Və burada ziyalılar çox yetişiblər. Məktəbimiz, görürsünüz, bax, qədimdən tikilib, haradasa 1930-cu illərə təsadüf edib bu binanın tikilməsi. Bu da yeni tipli məktəbimizdir. Bu yerlərdəki yer-yurd adlarının çoxunu kənd cəmaatı qala ilə əlaqəli adlandırıblar. Burada çox dağlar da var. Qarlı bulaq var, Şandahar var. Bizim kəndlər, bizim yerlər hamısı çox tarixi, çox qədimli. Hər bir yerin özünün adı var. Həm də tarixlə bağlı adları var. Məsələn, bizim otduğumuz yer bura dağ dalı deyirik buraya. Bura dağ dalıdır, dağın dalı. Bundan bu tərəfə İyli dərədir. Bu yerləşdiyi yerin adı Muradalı bağı olub, ərazi. Ona görə ki, həmin o Muradalı nəsillərinə mənsub olan addır. Qaladır əskəndə də bu qalada olan adamlara xidmət eləyirlər. Ona görə qalanın dərəsi, bu oyunla bağlıdır. Bu qaladəsinin içərisindən çay axır, onun adı Duru çayıdır. Doğrudan da onun suyu həmişə bulaq suyu kimi şəffafdır. Ondan o tərəfə ki, dəli çayıdır. O dəli çay axanda elə bilirsən lil axır. Ona görə də onun adı dəli çay qalıb. Sonra bu qarda şah bulaq var, şahın bulağı qalıb. Orada gedib istirahat eləyə bilər, yeyir bəri, oturub dincəli bilər şah bulağı.
Buğur qalası var. Buğur qalası belədir. Xanın adı Buğur olub. Buğur xan. Buğur xanın keçmədin kəndinin üstündə, böyründə yerləşir elə. Xan ora keçə bilmirlər. Üsyan vaxtı. Keçmədin. Keçmədin demək o kəndin ardında həmin şeylə qoyublar. Qalanın dərəsi. Qala dərəsi kəndi. Həmin o qalanın böyründən gəlir çay axır. Demək ki, qala dərəsinin böyründən keçir gəlir. Gəlir çay. O da bizdən yuxarı Ülgüz deyir. Ülgüz zonası yuxarıda. O hissədən gəlib abşey. Çıxma sulardır da. Oradan axır yığılır, sel əmələ gəlir çay olur. Bu yerdəki yerlər hamısı əfsanəvi adlar daşıyır. Məsələn, götürək adları. Baxırıq, Şahbulağı, İyildərə, Davalınova, Məzər Sandıq, Keçmədin, Qəliyəbuğurt, Siz. Bunların hamısının qala dərəsi, hamısının öz mənası var. Mat çatıb yükü aparırdılar orada. Deməli, çəkirdilər, gətirdilər. Məmmədovlar nəsli, İsmailovlar nəsli, Allahverdiyevlər nəsli, Qocayevlər nəsli, Gülmaliyevlər nəsli, Səmədovlar nəsli. Bunlar nəsillər belədir. Bunların ailə nəsilləri durur. Dağları uca, meşələri zəngin. Torpağı bərəkətli, suyu boldu bu kəndlərin. Çayımız da bizim Qəliyəbuğurt çayı Ağsu çayı sayılır. Ağsudan keçdiyinə görə bizim bu çaya Ağsu çayı deyirlər. Bulaqlarımız var. Bax, bizim qazma var. Qazma deyilən yerimiz var. Orada qəşəy suumuz var, bulağımız var. Yaxşı oraya gəzməyə gedirlər. Özümüzün bir də işlətdiyimiz bulaq var. Başına sərhəd deyirlər, sərhəd. Mənbəyinə sərhəd deyirlər. Oradan gəlir, bax, bölünür burada çətdə sularımız, bulaqlarımız. Gördüyünüz meşələr görürsən nə? Nağıllar aləmidir. Bu meşələrdə dərin dərələr çoxdur. Hər tərəfdən su çıxır. Bu, bizdəki bu meşələrdə, dağlarda hər cürə sort. Meyvə ağacları da var, hələ belə ağaclar da. Qaraqacı var, dəndəsi var, palıt var, vələs var, pip var. Çıxır yurtdan, bəri dönəndə biz sanki nağıllar aləminə düşürük. Həqiqətən bu yerlər gözəldir, füsünkardır, nəğməlidir. Elə bax, indi bu saat meşədən quşların səsi necə eşdirilir? Elə bil ki, sanki bir musiqidir, eşdirik. Nağıllar aləmidir bu yer. Bildiyimizi, eşitdiyimizi çatdırdıq sizlərə. Bilmədiyimiz çox sirləri var Buğurt qalasının. Sirri dosta verib, sirdaş olarlar. Tarixlərdən xəbər verən xəzinədir, yükdür qala. Sir verməyib düşməninə, torpağına çöktü qala. Kim bilir neçədir dünyanın yaşı? Tarixin nə qədər yazısı vardır. Hər saxsı parçası, hər məzar daşı nəsildən nəsilə bir yadigardır. Keçmişi unutma, o gələcəyin müəllimidir.